Salam, hər vaxtınız xeyir, gözəl Pozitivi izləyiciləri. Mən Maksud Mahmudov, həmişək kimisinin qarşınızdayam. Deməli, mən yenə başlayacağım. Deyəcəm, Maksud Mahmudov, bunları hardan tapıb çıxardırsan? Əz mənim izləyicilərim, əz Pozitivi izləyiciləri. Nə qədər ki, mən sağam, inanın, mən tarixəm, mən çox şeylər bilirəm. Açıb hamısını bir-bir deyəcəm ki, qoy mənim zavallı xalqım, qoy mənim məzlum xalqım, qoy mənim qeyrətli, namuslu xalqım bu iqtidar yönümlülərdən uzaq. Qoy görsünlər ki, bizləri kimlər idarə edir. Qoy görsünlər ki, bizim milləti bu şərəfsiz birindən ikisindən uzaq. Məmurlar, deputatlar, telekanalizasiya rəhbərləri hara aparıb çıxardı şeylər. Əsl həqiqəti deməyi mən özümə borc bilirəm. Bilirəm ki, düzünü deyəni bu tarix göstərib. Ya vurub öldürürlər, düzünü deyəni ya zəhərləyirlər, ya da düzünü deyəni salırlar dəlixanaya, ya da həbsxanaya. Nə qədər ki, bayırdayam, mən özümə söz vermişəm. Hər şeyi açıb deyəcəm, hər şeyi. Və özümə söz verdim ki, o Pərvin Abiyev söhbətindən sonra doğrudan da mənə çox zəmçəni verdilər ki, sən söhüş yaraşmır da. Deməli idim ona ki, yəni dilivi bir yerə soxda, bizlərlə işin olmasın. Və o gündən də mən söhüşə qres qoydum. Əziz mənim xalqım, Azərbaycanda vaxtikən, səhv eləməmsə 2000-ci il idi, bəli, Bakılı oğlanlar QVN, doğrudan da hamımıza ləzzət elədi ki, onlar o Maslıçenkandır, yalan deyərəm də o QVN adı yadımdan çıxıb. Mən gülmür, yalan deyərəm, onun adı yadımdan çıxıb. İli Maslıyevdir, bilmirəm nədir. Necə Bəhrəmin gözündən göz yaşları gəldi. Getdi oradan da yaxçı çıxış eləmişdilər onlar. Dastoyni çıxış eləmişdilər. Kubuku Azərbaycana gətirdilər. Doğrudan da biz dedik ki, halaldır. Bizim Bakılı oğlanlara ki, doğrudan da getdilər bütün köhnə 15 passovetə, bütün dünya köhnə hissənin dünyasında yaşayan vətəndaşlarına sübut edək, elə Bakılı oğlanlar, Azərbaycanlılar elə ürəkdir ki, ürəkdir. Amma işlərindən bir çoxu özünə sənət seçdi. İşlərindən bir çoxu yaxşılarından uzaq olan, içində yaxşı olanlar var, dünyasını dəyişənlər olub. Allah qəni-qəni rəhmət eləsin. Bəziləri yol seçdilər, paparro olsa. Görmüşdük ki, Mamaroza, amma bu nəsə paparroza ilk yolunu seçdi və ildırım sürətdə qabağa getdi. Xəzər TV-nin rəhbəri Murad Dadaşov. Doğrudan da vaxtıykən sənə böyük hörmətim var idi o Bakılı olanlarla. Sonra necə oldusa genivimi dəyişdin? Yox, genivi dəyişmədin. Peşəvi dəyişdin. Azərbaycanda xalq artisti olmaq üçün yaxşılarından uzaq. Azərbaycanda orden almaq üçün, onu da deyirəm, orden, yaxşı orden alanlarımızdan uzaq. Halbuki 2-ci Qarabağ savaşında bədənlərinin bir hissəsini qoyan qardaşlarımız orden aldılar. Sünnabazda baş əyir. Onlardan uzaq. Azərbaycanda bir çoxları orden almaq üçün ya paparoz olmalıdır, ya mamaroz olmalıdır. Hə, başlayaq söhbətə. Murad Dadaşov maşın şov aparanda şəkillər çıxardırdı. Mən istəyirəm şəkillər çıxardım. Mən də bu ekranla camatla maşın şov oynayacağım. Sevinç Əliyeva. Diqqətlə baxın əzizləyicilər. Murad Dadaşov tanış deyil. Tünzalə Mirzəyeva. Murad Dadaşov tanış deyil. Gülmar İsayeva. Hə, Muradik, tanışdı. Solmaz Bagiyeva. Muradik, tanışdı. Amma burada bir dənə şəkil, iki dənə çıxdı. Orada gəlir, kakraz uyğun gəlir. Bu, Sevinç Əliyevanın iki dənə şəkili çıxdı. Murad Dadaşov. Əzizlər, bunlar modeldilər. Adları kimliklərində Azərbaycan
adlı xanım. Xanımdan uzaqlar. Azərbaycanı valikləri. Azərbaycan xanım adına yaraşmayan şortuları və Xəzər TV-sinin bir çoxları teleseriallarında, verilişlərində. Niyə görə Xəzər TV-ləri? Çünki bunlar Xəzər TV-nin rəhbərinin əli ilə iş adamlarına, nazirlərə, deputatlara çıxarılan qızlardır. Birdən Murad Dadaşov, Muradiq, birdən deyəsən Maqsud Mahmudov səhv deyir. Bunların bir pədruqası, rəfiqəsi. Şəxsən mənə çıxdı, Muradiq, mən özümdən danışmıram da, mən göstərəcəm, əzləyəcər. Şəkilləri də atdı. Bax, bax, hələn bunların içində birinin adı Nərmin. Onun şəkilini vaxtı olmadı çıxardı, Nərmin. Şəkilləri atdı və bunların içindən Muradiq xanımın mənə, o da xanım yanında, yenə sağ olsun, ziyanın yarısından da qayıdıma xeyirdir. Bax, Muradiq, belə bir SMS-dən yazılı göndərdi. Oxuyun, qoya izləyəcək. Biraz siz də izləyin. Murad Dadaşov və Mavini, Toğrul Məmmədov. Pulmon otelində maşın şov zamanı keçiriləndə Murad Dadaşovun göstərişi ilə bir çox vəzifəli nazirlərə, iş adamlarına model qızlar çağırdırılırdı. Muradiq, qurban varam. Bir də eləbəsə yalan deyərəm. Qoy, bunu böyüdüm. Böyüdə bilmirəm. Narahatçılığın olsa verə bilərəm. Burada bir sözü yalan deyən atası nəhlət Muradiq. Sonra. Televiziya rəhbərliyi bir neçə televiziyada veriliş aparan qızları və eləcə də Nərgiz Əliyevanın yaxını, rəfiqəsi Sevinç Əliyevanı, Fad Əlişovun keçmiş arvadı Nərgiz, Murad Dadaşov və Mavini Toğrul Totu. Totudur nədir? Totu tanış eləyərək köhnə Bakı şəhər qayısı Müşravanın ən sevimli müştərilərindən biri olub Müşravanın. Bu da öz yerində. Qızların adı Tünzailə Mirzayeva və Səmra Hüseynova. Murad Dadaşov və görüşdükləri qızları iş adamlarına, hamısına baha qiymətə, hansı otellərdə çıxartmağı barədə gələn dəfə hörmətli Maqsud Mahmudov hansı nazirlərə, hansı qızı və neçə qiymətə çıxartdığını şəxsən mən sizə bildirəcəm. Bəli, mən demirəm ki, mən təmiz qızam. Vaxtikən Murad Dadaşov məni də bir böyük məmura çıxartmışdı. Mən sonradan Murad Dadaşov deyəndən sonraki ailə həyatı qurmaq istəyirəm. Murad Dadaşov məni telekanaldan uzaqlaşdırdı. Telekanaldan uzaqlaşdırdı. Və mən sizin həqiqəti ortaya çıxartdığınızı bilərək şəxsən bu SMS-i sizə yazır və əminəm ki, mənim nömrəmi heç kimə göstərməyib, heç kimə göstərməyib və Azərbaycan televiziyasıya yaraşmayan bir rəhbəri orada oturub, oranı priton çevirməsi barəsində sizə məlumat verirəm ki, bunu xalqa çatdırın. Muradiq, ha Muradiq, bir də eləməsən yalan deyərəm ha. Bir də eləməsən yalan deyərəm, Muradiq. Hə, əzləyicilər, Murad Dadaşov, hayıf səndən Bakılı oğlanlar. Bir oğlan var idi, Allah bir Anar Məmmədxanova deputata Allah qəni qəni rəhmət eləsin. Çox can yandırırdı da. Bir də bir oğlan var idi, Məzi. Məzi, əlində tutur dəmişə radiyonu. Əziz Rusiyada yaşayan Azərbaycanlılar, Azərbaycanda ləkə gətirməyin. Allah qəni qəni Məziyə də rəhmət eləsin. Anar Məmmədxanova da, bəli, Bəhram da ona qara yapışmaz. Allah Bəhrəmə də adlarını bilmədiyim yaxşı olanlara da rəhmət eləsin. Ömürləri nurla olsun. Çox üzr istəyirəm. Allah onların ailəsinə can sağ ki, belə oğlan, rəhmətə gedənlərə rəhmətə gedən qalanları Allah ruzlarını bol eləsin. Muradiq, sən niyə seçdin bu paparozalığı? Orada bir çəkiz qardaşlar da var, polkovnikdir nədir. Onlar da düzdür, paparoza deyil. Onlar da başqa cür girən rozadır. Girən roza, Cavidlə mən, o iki qardaşlar adları yadımdan çıxdı, imanırlar. Onlar girən rozadır, paparoza deyil. Ha, səhv dedim. Gəl bir də, Muradiq, bir də deyim də.
Sevinç Əliyeva. Elə bir özü belə sayıram ki, maşın şovda oturmuşam, bir şəkil çıxardıram. Solmaz Bagiyeva. Gülmar İsayeva. Tünzale Mirzayeva. Burada və yenə bəyəkinə qoy təkrar olmasın. Sevinç Əliyeva. İki şəkil. Bundan iki şəkil çıxdı. Bunu uzaqlaşdırdıq. Sırf maşın şov kimi aparırım. Murad Dadaşov. Kişiliyin olsun. Kişi kimi pul qazan. İndi bunlar zəif məhlukdur da. Kimi əyrindən aralıb. Kimin iki uşağı var. Niyə sən bunları pis yola yönləndirirsən? Ondursa bunların yaxşısını göndərmək olmaz. Qanından asılıdır. Deyir, ana çıxan ağacı bala dundundundun iki dəqiqəyə çıxır. İndi bunlar nəyə görəsən? Biraz bunlarda mənlik zəifdir. Niyə istifadə edirsən, hə, Murad Dadaşov? Birdən sənin nəslində bir qız gəlib başqa bir telekanalizasiya işə getsə, onu da nazirlərə çıxarsan, bunun qeyrətini necə qəbul edir? Axı, bunları da Azərbaycanlıdırlar. Bunlar da Azərbaycan qızıdırlar. Dünyaya gələn qız yaxşılardan uzaq, pis yolda olanlar, onlar fahişə olmurlar, onları fahişə kişilər eləyir. Olmurlar. Bizim də təqsirimiz var. Amma səni kimi paparozalar daya da talçok verirlər onlara. Qız diliylə deyir ki, gəlib Xəzər TV-də işləmək üçün vidun fasalan olandan sonra Murad Dadaşovun çərəz kabineti gedməlisən məmurlara. Bunu mən demirəm, mən Murad Dadaşov, səninlə şəxsi qərəzliyim yoxdur. Bunu, bax, mənə göndərən o xanım, halbuki işləyir, deyir, anca bunları reklam eləyirsən. Qiymətləri də od qiymətinə. Bir kişi kimi pul qazandı, mən dağlıyam, dammıram. Qurban olum Azərbaycanın bütün bölgələrinə, bütün. Bizim dağların bir devizi olub. Deyir, neyinirəm partiyanı, verin mənə qırtiyanı. Amma bizim salatlılarımız, ümumi Cəfərimizin müşvidimiz var, bizim Nisa Qasımımız var. İndi yenə bir dənə Zeynəb xanlarımız var. Vardamı Zeynəbimizdir da. Yenə o da biraz ayağı sürüşkən olsa, amma Zeynəbimizdir da hər yana tanıttırıb. Biri paparoz olanda, biri mamaroz olsa. Bu mamarozalıq olmuyor, özü elə roz olub. Həh, Murad Dadaşov, səhv danışdın. Əsil həqiqət budur. Həyatda bir dəfə yaşa, kişi kimi yaşa. Mən bilirəm ki, gezi tezi. Mən öz əzəlimdən öləndə öləm. Zato xalqımın yadında qalacağım ki, mən xalqıma sizin maskalarınızı cıra-cıra sizləri tanıtdırdım. Əzləyicilər, Allah Taala ruzuvuzu bol, xatabaladan sizləri uzaq eləsin. Sağ olun.